baxanlar. Kaspian Development Bankın Atabanka qoşulması bankların konsolidasiya prosesinin gedişatı və ilkin nəticələrinə həsr edilən mətbuat konferansı keçirilib. Ölkənin bank sektorunda ilk konsolidasiya prosesi uğurla başa çatıb. Belə ki, CDV Bank Atabanka birləşib. Nəticədə bank sektorunda keyfiyyətcə yeni, müştəriyə fokuslanmış, innovativ və güclü maliyyə göstəricilərinə malik 100% yerli kapitallı bir bank ərsəyə gəlib. Atabankın idarə heyətinin sədri Dayanət Quliyev bildirdi ki, birləşdirilmə nəticəsində kifayət həcmdə maliyyə ehtiyatları formalaşıb. Bankın kapital mövqeyi möhkəmlənib. Müştərilərin banka etimadı artıb. Hazırda Atabankın xarici kreditorlar qarşısında heç bir öhdəliyi yoxdur və birləşmədən sonra əməkdaşlarının sayı 515 nəfərə çatıb. Bu da onu göstərir ki, birləşdirilmə zamanı kadr ixtisarı aparılmayıb. Bankın müddətli əmanət portfeli 375,2 milyon manata, fiziki şəxslərin əmanətləri isə 222,7 milyon manata yüksəlib. Bankın cəmi kapitalı 142,7 milyon manatdır və bu göstərici ilə Atabank sektorun 4-cüsü olub. Nizamnama kapitalı 87,7 milyon manata çatan bankın mənbəti isə 2,5 milyon manat səviyyəsindədir. Atabank ASC-nin aktivləri bugünkü günə 607 milyon manat, Atabank ASC-nin kredit portfeli 546 milyon manata çatdı. Filial şəbəkəsi 31 ədəd filial və şöbələrimiz oldu. ATM şəbəkəsində Atabank demək olar ki, birinci yerdədir. Atabankın idarə heyəti sədrinin müavini Etibar Babaşlı bildirdi ki, konsolidasiya prosesi nəticəsində maliyyə dayanıqlığı göstəriciləri qanunvericiliyin müəyyən etdiyi kriteriyalara uzlaşdırılıb. Bankın sağlam və effektiv fəaliyyəti təmin olub. Konsolidasiyadan sonra Atabankın bazar mövqeləri əhəmiyyətli şəkildə güclənib. Müştəri bazası əhəmiyyətli dərəcədə dəyişib. Bankın xidmət etdiyi fiziki şəxslərin sayı 11,9%, hüquqi şəxslərin sayı isə 15,9% artıb. Müddətli əmanət portfelinə görə banklar arasında 6-cı yerdə sıralanan Atabankın xidmət və maliyyə infrastrukturu da möhkəmlənib. Eldəniz Sucadnoğlu, Zaur Hüseynov, Carçı.